4% ipotekada qanuni 3 otaqlı bir mənzil axtarırsınızsa bu videoya sona qədər baxın. Dəyərli izləyicilər, biz hal-hazırda Məhəmmədi Kürdəxanı yolunda Bakı Müasir Yaşayış Kompleksində hazır 4% ipotekada qanuni 3 otaqlı bir mənzili sizlərə təqdim edirik. Hal-hazırda biz mənzilin qonaq otağında dayanmışıq. Qonaq otağının sahəsi olduqca genişdir. Zəhmət olmasa qonaq otağını ətraflı çəkək. Qonaq otağından eyvana çıxışımız var. Eyvana çəkək. Digər otaqlara keçid alaq. Bura giriş hol hissəsidir. Gördüyünüz kimi girişdən sağda, solda və ortada otaqlar yerləşir. Mətbəxə nəzər keçirək. Bura bizim mətbəximizdir. Mətbəxdən də eyvana çıxış var. Tam təmirli mənzildir. Hazır 4% ipotekadadır. İpoteka şərtləri barəsində sonda məlumat verəcəm sizlərə. İndi isə evin proyektinə daha ətraflı tanış olaq. Bura bizim birinci yataq otağımızdır. İndi isə keçək ikinci yataq otağımıza. Bura ikinci yataq otağımız. Ümumi sahəsi 107 kvadratdır. Yataq otağını daha ətraflı çəkək. 107 kvadratlı qanuni 3 otaqlı mənzildir. Hamam sanitar qovşaqlarına keçid alaq. Ümumi olan hamam otağıdır. Və bu hissədə isə çamaşırxana otağımız var. Dəyərli izləyicilər, məlumatları sizə tam ətraflı kredit şərtləri barəsində daha ətraflı məlumat verim. Mənzilimiz qeyd etdiyim kimi Məhəmmədi Kürdəxanı yolunda yerləşən Bakı Müasir Yaşayış Kompleksindədir. 9 mərtəbəli binanın ikinci mərtəbəsi yeni tikili binadır və 107 kvadrat qanuni 3 otaqlı mənzildir. Mənzilin ilkin ödənişi cəmi 56 min manat təşkil edir. Aylıq ödəniş isə 22 il 7 ay 770 manatdır. Yəni sizin minimal 850-900 manatdan yuxarı maaşınız varsa bu mənzil sizin adınıza rəsmiləşdirilə bilər. Ötürülməsi aktivdir. İstənilən vaxt gəlib baxa bilərsiniz. Açar bizdədir. Əlavə məlumat üçün 070 305 22 22 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm bizi izlədiyiniz üçün.